Günümüzdə ən çox maraq göstərilən idman növlərindən biri də yoqadır. Bu idman növü ilə daha çox gənclər məşğul olsa da, uşaqlar da bu yoga hərəkətlərini sevə-sevə yerinə yetirirlər. Bu onlar üçün həm sağlamlıq, həm də əyləncədir. Mən yogaya çox həvəsim var, yoga hərəkətləri çox sevirəm. Yoga çox qəşəngdir. Mənim həvəsim ona çoxdur. Mən yoganı çox xoşlayıram. Mən xoşuma gəlir yogada oynayanda, xoşuma gəlir yogadan hərəkət eləmək. Yoganın uşaqlar üçün faydasını saymaqla bitirmək olmaz. Dərslərdə iştirak edən uşaqlarda oturma vərdişləri, təqlid etmə və dil bacarıqları inkişaf edir. Həmçin diqqətin, yaddaşın, mərkəzləşmə bacarıqlarının inkişafında yoga olduqca faydalıdır. Yoga uşağı fokuslanmağa cəlb eləyir. Uşağı hərəkət eləməyə oyun formada cəlb eləyir, maraqlandırır, formalaşdırır. Sonra uşağın sakitləşdirmək üçün çox kömək edir. Biz bilirik ki, bugünkü günümüz texnika ilə doludur. Yəni, uşaqlar telefonda çox oturur. Ona görə bizə sakitləşdirmək və fokuslandırmaq üçün bir üsuldur bu. Mütəxəssislər bildirir ki, uşaqlar 3-4 yaşlarından etibarən bu idman növü ilə məşğul ola bilərlər. Kiçik yaşlardan bu metodla məşğul olanları yogaya həvəsləndirmək üçün xüsusi texnikalardan istifadə olunur. 3 yaşından onlar başlamaq artıq. Çünki oyun formada onlara yoganı təqdim eləmək mümkündür. Oynaya-oynaya topla, masaj topla biz ondan istifadə edirik. Sonra hərəkətlər var rastyaşka üçün, elastikliyi üçün. Biz orada sanki biz pizza bişiririk, oynaya-oynaya. Onlar uşaqların maraqlı gəlir. Ya hansısa bir hərəkət heyvana oxşar, biz səs çıxarda-çıxarda bu hərəkətləri eləyir. Ona görə uşaqların maraqlıdır bu. Uşaqlar yoga məşqləri zamanı güc, diqqət və elastiklik nümayiş etdirdiyi üçün bu, onlarda özünə əminlik hissi aşılayır. Başqa sözlə, yoga uşaqlara həyatın istənilən sahəsində əzmkar olmağı öyrədir. Tərlan Mahmudova, Zaur Həşimov, Telesəhər.